İşçilər falan mənə baxırdı ki, 6-da işə gəlir, axşam 10-da gedir. Amma deyirdim ki, vaxtı gələcək, görəcəksiniz. Bir mən bilirəm, bir Allah, həqiqətən çox əziyyət çəkmişəm. Hansı ki, yuxusuz gecələrim olub ki, orada öyrənmişəm. Mən Hafiz xanım Mətli Kərimoğlu 1992-ci ildir. Avqustun 21-ində Bakı şəhərində anadolmuşam. Orta məktəbi Bakıda bitirmişəm. Azərbaycan Dövlət İqtisad Universitetinə qəbul olmuşam. Təhsilimi orada davam etdirmişəm. İstehlak mallarının ekspertizi və marketing fakültəsini bitirmişdim. Uşaqlıqdan da bu sahəyə marağım böyükdür. Çalışırdım ki, bu sahəyə uyğun iş tapım. Mən özümü bu sahədə görürdüm. Qarşımda məqsəd var idi ki, mən də iş adam olacağım. Və bilirdim ki, başqa sahəyə gitsəm, orada mən özümü gəlişdirə bilməyəcəm. Haradasa bir 5-6 ay işsiz qaldım. Ondan sonra bir iş adamı, sağ olsun, məni öz şirkətində ambardar köməkçisi olaraq işə götürdü. Mən ambardar köməkçisi olaraq orada işə başladım. Başladım işləyə-işləyə özlərimdə çalışmağa. Çünki mən ambardar köməkçisi olaraq yerimdə qalmaq istəmirdim. Çünki mənim başqa hədəflərim var idi. Belə-belə mən ambardar köməkçisindən sonra ambardar oldum. Ondan sonra mühasib başladım işləməyə. Mühasib köməkçi, arxasında mühasib. Ondan sonra satışa keçdim. Qarşıda özüm şirkət qurmaq kimi bir hədəflərim var idi. Ona görə bütün sahəni öyrənmək istəyirdim. Hər bir incəliyə kimi, işin hər bir xırdalığına kimi. Ondan sonra satışı da mənimsəyəndən sonra istehsalata keçdim. Əvvəl bir şirkətin istehsalat rəhbəri oldum. Ondan sonra iki şirkətin istehsalat rəhbəri idim. Bu sahələr salfetka istehsalatı və polietilen torba istehsalatı idi. Düzdür, bu sahədə məni işə götürən şəxsin qardaşının çox mənim üzərimdə əməyi olub, mənə bu sahəni öyrədib, sağ olsun. Bugünkü gündə mənim bu səviyyəyə gəlib çatmağımda onun çox zəhməti var həqiqətən. Şafaq Qrup şirkətini təsis elədim. Şafaq Qrupu hardan ilhamlandım bu ad? Şafaq Qrup mənim anamın adıdır, Şafaq. Anam rəhmətə gedir və mən bu adı istədim ki, daha yüksəklərə qaldırım. Burada işləyə-işləyə Şafaq Qrupu başladım üzərində işləməyə. Həqiqətən həmin vaxtlar işçilər falan mənə baxırdı ki, 6-da işə gəlir, axşam 10-da gedir. Amma deyirdim ki, vaxtı gələcək, görəcəksiniz. Və şükür Allaha, bugünkü gündə şirkətimiz idxal-ixracla məşğuldur və bazarda öz sözünü deyib. Tanıyan partnerlarımız bilir bizim şirkətin işlərini. Bundan sonra mən o iki şirkətdə rəhbər olaraq işdən ayrıldım və özüm öz şirkətimin başına keçdim. Bugünkü gündə də Şafaq Qrup olaraq əlavə 2 dənə qolumuz var. Reluat və Azərlənd Qrup şirkətləri. Bu şirkətlərə istehsalat, ixal, ixrac daxildir. Qarşımızdakı başqa hədəflərimiz də inşallah Azərbaycan məhsullarını ölkədən ixrac eləmək digər Avropa və Amerika ölkələrinə. Nəyə görə salfetka ilə başladıq? Çünki istehsalat axtarırdım ki, hansı ki orada işə başlayayım. Bugünkü gündə iş təcrübəsi olmadan işə başlamaq çox çətindir. Ona görə elə oldu ki, şans məni salfetka zavodunda işə başlamaqla oldum və salfetkada öyrənə-öyrənə, yəni bu sahəni mənimsədim. Bunun ardınca polietilen torbaları yəni öyrəndim və Şafaq Qrupu da quranda ilk bu sahələrlə başlamaq istədim. Çünki nəyə görə risklərim az olsun. Biznesdə, ticarətdə risklər çox böyük olur. Hansısa məhsul gətirirsən, Azərbaycana idxal edirsən, məhsul satılmır. Bildiyim işlərin üzərindən başladım. Hansı ki, şirkət formalaşandan sonra yavaş-yavaş digər qolları biz yaratdıq. Biz qeyri-qida ilə başladıq şey. Nəyə görə qeyri-qida? Bilirsiniz, qidanın özünün əlavə öhdəlikləri var. Qeyri-qidada çox böyük risklər yoxdur. Yəni, məsələn, salfetkada nə uzaq baş, nəsə qüsur ola bilər. O da, amma qidada bir qüsur çox böyük zərərlərlə biz qarşılaşa bilərik. Qeyri-qidanı formalaşdırandan sonra yavaş-yavaş, mərhələ-mərhələ qidaya keçdik. 100%-lıq bazardırsa, onun 70% qidadır, yerdə 30% qeyri-qidadır. Ona görə qida sektorunda dövriyyə daha böyükdür. Tələb daha böyükdür. Pandemiya gələndə mən oturdum, fikirləşdim ki, pandemiya gəlir. Burdan necə dəyərləndirmək olar pandemiyanı? Biz həmin vaxtda yuyucu vasitələr istehsal edirdik və bizim əlavə sertifikatımız da var idi ki, hansı ki, dezinfeksiya edici məhsullar istehsal edə bilərdik və bunun üçün avadanlıqlarımız da var idi. Qərarlaşdırdıq ki, dezinfeksiya edici məhsullar bazara çıxardaq, gigiyenik məhsullar. Və biz bunları çıxartdıq pandemiya vaxtı. Həqiqətən ondan sonra şirkətin bir yüksəliş nöqtəsi oldu. Ondan sonra işlərimiz daha yaxşı
uğurlu oldu. Təzə-təzə Türkiyədən kraft paketlər gətirdim. Reklam şirkətlərinə, geyim dükanlarına falan məhsullar verdi, kraft paketlər. Çünki onda mən özüm polietilen istehsalındaydım. Polietilen ölkə xaricindən gətirmək sərf eləmir. Çünki polietilen istehsalatı burada kifayət qədər var. Ona görə kraft paket gətirdim ki, polietilen torba verəndə yanında kraft paket təklif eləyə. Həmin vaxtlar Azərbaycanda kraft paketlər təzə-təzə mola minirdi. Hansı ki, premium dükanlarda o istifadə olunurdu. Biz onu xırda butiklərə də onlara təklif elədik. Yəni, qiymət də münasib idi həqiqətən. Belə-belə biz kraft paketlə başladıq. Arxasını polietilen torbaya çevirdik. Ondan sonra dezinfeksiya məhsullarına belə-belə inkişaf elədi şirkət. Məhsullar idxal Azərbaycanlı, onların böyük riskləri olur və burada bizim burada böyük zərərlərimiz də olub həqiqətən. Dezinfeksiya məhsullarında qazancımız olduğu qədər ziyanımız da oldu. Biz məhsullar gətirdik Azərbaycana, məktəblər üçün dibruçqası, hansı ki içində dezinfeksiya məhsulları var idi. O Azərbaycana gəldi, həmin vaxt məktəblər açılmadı. Ondan sonra Qarabağ döyüşləri oldu. Yenə universitetlər, məktəblər fəaliyyət göstərmədi. Ona görə orada bir böyük biz ziyan elədik. Yəni bu da bizim əvvəldən aldığımız risklər idi. Hansı ki biz bunu gözə almışdıq. Bundan əlavə də məsələn risklər olur. Hansısa qida məhsulunu Azərbaycana gətiririk və yaxud satışı az olur. Həmin məhsul dala qayıtmır, onu müəyyən orqan vasitəsilə biz onları import edirik. Pandemiya vaxtında bizim çox böyük çətinliklərimiz oldu. İşçiləri icazə vermirdilər bildiyimiz kimi işləməyə. Həmin vaxtda biz yuyucu vasitələr satırdıq. Ona görə çox böyük çətinliklərimiz oldu. Sonradan dezinfeksiya məhsulları istehsal edəndən sonra bizə icazə verdilər işçilərə. Müəyyən say işçilərə icazə verildi ki, gəlib işləsinlər. Çünki həqiqətən marketlərdə çox böyük qıtlıq yaranmışdı spirtlə bağlı, yəqin ki, məlumatımız var. Həmin vaxtda kimi amma çox çətinliklərimiz oldu. Sifarişlər gəlirdi yuyucu vasitələrdən, salfetkalardan biz onları çatdıra bilmirdik, çünki işçilərə icazə verilmirdi. Ona görə burada çox çətinliklərimiz oldu pandemiyada, amma o da hardasa 2 ay özünü göstərdi, ondan sonra düzəldi işlərimiz. Azərnet qrup şirkətimiz var. Mən o şirkətin marketing direktoruyam. O şirkətlə biz Azərbaycanın bir çox böyük müəssisələrinə xam mal Azərbaycana idxal edib təhvil veririk. Ferrosilisdir, ferrosilisin manqandır, quru süddür, HDP-dir, LDP-dir, HIPS-dir. Bu kimi məhsullar var Azərbaycana gətirib həmin zavodlara, müəssisələrə təhvil veririk. Gənclərə tövsiyəm odur ki, heç vaxt ruhdan düşməsinlər, sıfırdan başlayan gənclər var. Çünki mən özüm də sıfırdan başlamışam, mənə atadan, babadan şirkət falan qalmayıb, hamısını özüm qurmuşam, özüm əldə eləmişəm. Bir mən bilirəm, bir Allah həqiqətən çox əziyyət çəkmişəm, hansı ki yuxusuz gecələrim olub ki, öyrənmişəm. Ona görə heç vaxt ruhdan düşməsinlər, qarşılarına hədəf qoysunlar ki, mənim də olacaq və yaxud nəyə görə bunun bu var, mənim yoxdur. Yəni, insan məqsədsiz olmaz. Məqsəd olsa, gec-tez onlar ona nail olacaqlar. Aynən bilin, bu kimdirsə, onlar, yəni inanın ki, sizə deyim, özləri istəsələr, onu əldə edəcəklər. Gec-tez var. Səbir təmkinlə və səbirlə o pilliyə çatacaqlar.